Azərbaycanda sahibkarlıq üçün, pul qazanmaq üçün, iş qurmaq üçün böyük potensial var. Azərbaycanda qanunvericilik aktları da, qanunlar da Azərbaycanda sahibkarların iş görməsi üçün, biznes yaratması üçün, pul qazanması üçün də bütün imkanları yaradır. Amma görək, iş adamları qanunvericiliyin onlara yaratdığı bu imkanlardan istifadə edə bilirmi? Təəssüflər olsun ki, yox. Azərbaycanda azad sahibkarlıq mühiti var. Hər bir kəs pul qazana bilər, hər bir kəs iş qura bilər və dövlət orqanları onların əlindən tutub onlara kömək göstərəcəklər, onlara mayak olacaqlar. Bu da yoxdur. Hər zaman Milli Məclisin tribunasından da demişəm, bütün toplaşdırıb toplantılarda da deyirəm, nazirlərin iştirakı ilə, baş nazirin iştirakı olan məclislərdə də bunu deyirəm və yenə də burada təkrar etmək istəyirəm. Azərbaycanda sahibkarlığın İnkişafı doğru yöndə gedərsə, Azərbaycanda işsiz qalmaz. Azərbaycanda sahibkarlıq üçün normal şərait yaradılsa, Azərbaycan bir neçə ilə İsveçrəyə döyür. Bu vücudun potensialımız da var. Yeni-yeni insanları vəzifəyə qoyurlar. Biri qohumunu gətirir, biri dostunu, biri qardaşını. Vəzifəyə gətirirlər, sonra bir iş adamı gedib ondan hər hansı bir məsələsini həll eləməyə, onun başına oyun açırlar, valla. İmkan vermirlər. Hər bir kəs gələn insanın cibinin qalınlığına baxır, görüb onun cibində nə var. Elə insanlar var, özünü onun biznesinə şərik eləmək istəyir. Biz öz ölkəmizi sevirik. Azərbaycan qalib ölkədir, zəfər çalmış ölkədir. Bugün Azərbaycanın qüdrətli olması ilə fəxr edirik. Biz həm də fəxr etməliyik ki, vətəndaşlarımızı, insanlarımızı yaxşı yaşadırıq. Bunun üçün dövlət səviyyəsində iradə var. Və siz görürsünüz, prezidentin də iradəsi var bunun üçün. Bəs onlar bu məsələlər bəs niyə həyata keçirilmir? Niyə bizdə azad sahibkarlıq yaradılmır? Niyə elə olur ki, bir insan cibində pulu gəlir Azərbaycana sərmayə qoymaq istəyir? İş yaratmaq istəyir. Onun gözəl ideyaları var, startup yaratmaq istəyir. Öz beyninin məhsulu ilə milyonlar Azərbaycana gətirə bilər. Və bu insan gedir qapıları döyür, heç kim onun üzünə qapını açmır. Onun ideyasını oynamaq istəyirlər, onu əzmək istəyirlər, onu məhv eləmək istəyirlər. Sonra biz hələ, mən xahiş edirəm, bu insanı qəbul edin biznes layihəsinə. Baxın, o insanı qəbul edirlər, sonra telefonunu söndürürlər. Belə görünür ki, bu insanların içində bir paxıllıq var. Başqa bir insanın uğurlu olmasına sevinmək istəmir. Onun pul qazanmasına sevinmək istəmir. Dünyanın müxtəlif ölkələrində, mən dünyanın 90-dan çox ölkəsində olmuşam. Dünyanın müxtəlif aparıcı universitetlərində, müxtəlif biznes assosiasiyalarında da olmuşam. Çox oxumuşam, çox şeyi görmüşəm. Bu təcrübəni qazanmışam. Və onun üçün də mübahisə etmək imkanım yaranır. Dünyanın bir çox ölkələrində iş adamları cəmiyyətin ən hörmətli adamlarıdır. Türkiyənin özündə belə iş adamları gələndə onların əlindən öpürlər. Çünki o əlindən öpülən insan yüz binlərlə iş yeri yaradıb kimlərsə ailəsinə şura yapar. Dövlət səviyyəsində onlara köməkliklər göstərilir. Mən düşünürəm ki, əgər Azərbaycanda uğurlu biznesmenlər varsa, ideyası var, bacarığı var, iş qura bilər, o insanlara dövlətin hesabından da götürüb 10 milyon da vermək olar, 100 milyon da vermək olar, qoy dövlətin pulu ilə gitsin, milyoner olsun, milyarder olsun. Milyonlu milyardını aparıb yerin altına bastırmayacaq ki, Azərbaycan xalqı üçün iş yaradacaq. Dövlət iş yeri yaratmalı deyil, iş yerini sahibkar yaratmalıdır. Burada toplaşanlar yaratmalıdır. Onlara səhvəli kreditlər verilməlidir. Bir insan ola bilər, gözəl ideyası var, bacarığı var, amma pulu yoxdur. O nə edə bilər ki? Ona pul verilməlidir. Bizdə belə bir yanaşma var. Başqasının pulunu sayırıq. Xüsusən də vəzifəli şəxslər. Görüb nə qədər pulu var. Onun nə qədər pul olmasının sənə nə aidiyyatı var? Heç kim aidiyyatı yoxdur. Niyə bizim ölkəmizdə rəsmi milyoner yoxdur? Niyə bizim ölkəmizdə rəsmi milyoner yoxdur? Amma var. Qorxurlar. Onun üçün də birinci növbədə sahibkarlıq sayəsində cəmiyyətimizdə açılış eləmək lazımdır. İnsanların pul qazanmasına şərait yaratmaq lazımdır. Bəzən bizdə deyirlər ki, getsin sahibkar Qarabağa pul qoysun, getsin sahibkar vətənpərvərini gətirib pul qoysun.
Rusya'da, Amerika'da, Fransa'da, dünyanın müxtəlif çeşitli ölkələrində pul qazanan Azərbaycanlılar niyə gətirib pullarını Azərbaycana qoymurlar? O Azərbaycanlılara gətir pulunu bura qoy demək lazım deyil. Ümumiyyətlə iş adamına pulunu qoy demək lazım deyil. İş adamına göstərmək lazımdır ki, hər adam pul qazana bilər. İş adamının dini imanı pul qazanmaqdır. Və bu təbii haldır. Buna pis baxmaq lazım deyil. Bu insanın ruhu, qidası, zövq aldığı məsələ pul qazanmaqdır. O qazandığı puldan nə qədər özünə xərcləyə bilir ki? Bir qarını var, onu yiyəcək, kostyum giyinəcək. Nəsə ola bilsin ki, biraz kostyumu bağlı olacaq. Bütün dünyada belədir. İş adamı pul qazanmaqdan zövq alır. Ona iş pul qazanmaq yerini göstərmək lazımdır. O gedəcək dünyanın çeşitli banklarından pulların hamısını süpürüb gətirəcək Azərbaycana ki, mən pul qoyum, pul qazanım. O ilə pul qazanmaq yerini göstərmək lazımdır. Yol budur, ölkənin inkişaf yolu budur. Mən bu yolda sizə uğurlar arzulayıram və bu mübarizəmizlə davam edəcək ki, Azərbaycanda sahibkarlar üçün gözəl şərait yaradılsın, imkanlar yaradılsın və onlara paxıllıq olmasın. Onlar təcrübəsiz, mentalitetimizi bilməyən, təcrübəli, təcrübəsi olmayan, eyni zamanda dövlətçiliyi bilməyən, dövlətin idarə olunması mexanizmini anlamayan insanların əlində əsir yesir və belə deyək ki, əsirə çevrilməsinlər. O iş adamlarımız azad, sərbəst şəkildə Azərbaycanın, dövlətimizin inkişafı üçün iş görsünlər, iş yeri yaratsınlar və Azərbaycan xalqına da iş verməklə onları da xoşbəxt etsinlər. Məhz onların bu xidməti də həm də Azərbaycanda dövlətin də, prezidentin də, hökumətin də, parlamentin də başını uca edər. Elə dövlətin başında duran şəxsin də tələbi budur.